Göyçayda 48 yaşlı kişi yaşadığı evin hamam otağında dəm qazından zəhərlənib. Hadisədən təxminən 5 saat sonra xəbər tutan yaxınları onu xilas etməyə çalışıblar. Hadisə yerinə Göyçay rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım briqadasının əməkdaşları cəlb olunub. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Göyçay rayon prokurorluğunda araşdırma aparılır.